Müzakirə prosesinin tabutundakı son mismar Paşinyanın Dağlıq Qarabağın Ermənistan olduğunu söyləməsi oldu. Bu fikirlər Amerika Birləşmiş Ştatları New York Times qəzetində Dağlıq Qarabağ münaqişəsinin son vəziyyəti ilə bağlı dərc olunan məqalədə yer alıb. Prezidentin köməkçisi Həkmət Hacıyev qeyd eliyib ki, Azərbaycan Nikol Paşinyanın 2018-ci ildə Ermənistanda hakimiyyətə gəlişindən sonra münaqişənin dinc yolla həlli prosesində irəliləyişə ümid edib. Paşinyan Azərbaycan prezidenti ilə ilk görüşündə vaxt istəyib, eyni zamanda Dağlıq Qarabağla bağlı yeni siyasət yürütməyə söz verib, lakin yerinə yetirməyib. Yazıda həmçinin gərginliyin bu il daha da artdığına diqqət çəkilib, bildirilib ki, Paşinyan və onun Müdafiə Naziri Şuşanı paytaxt etmək və avqustda parlamenti ora köçürmək planları barədə populist bəyanatlar veriblər.